Sizlerle 5 Mart dün geçirdiği qəbul imtihanının əldə olan suallarından bir neçəsinin izahını verəcəm. Baxaq birinci bir suala verilib, variantların birinde. Deməli, kombinizon 16 əsasdan 2, permutasiya 5 əsasdan 2. Biz birinci burada həll eləmək üçün nəyi bilməliyik? Kombinizonun və permutasiyanın düsturlarını. Onu təkrarlamaq üçün tələbələrə yazıram bura. Kombinizon n-dən k-nəyə bərabərdir. N faktorial, bölünsün n çıx k faktorial. Vurulsun k faktorial. Bəs permutasiya n-dən k-nəyə bərabərdir. N faktorial bölünsün n çıx k faktorial. Baxın, bu düsturların köməyi ilə çox sadə bir sualdır. Bunu rahatlıqla eləyə bilərsiniz. Kombinizon 16-dan 2. Üstəgəl permutasiya 5-dən 2. Yazıram bunu belə. 6 faktorial bölünsün. 6-dan 2 çıxıram. 4 faktorial vur 2 faktorial. Permutasiyaya gəlincə isə 5 faktorial bölünsün 5-dən 2 3 faktorial. 4 faktorialla 6 faktorialı ixtisar aparsaq geridə qalır 5 6. 3 faktorialla 5 faktorial aparsaq qalar 4 5. İndi gəlin 2 faktorial da nə deməkdir? 2 2 elə deməkdir. 1 vur 2 2 eləyir. 30-u bölürəm 2-yə. Birincinin cavabı 15, 20 də buradan. Deməli cavabımız neçə eləyəcək? 35. Gəlin növbəti suala baxaq. Növbəti sual belə bir loqarifmik tənliqdir yenə. Deməli, loqarifmik tənliqdə əsasların gəlin eyniləşdirək. Loqarifmik 2 əsasdan x. Loqarifmə 4 əsasdan x-ı mən yazaram loqarifim. 2 üstü 2, onun üstü x. 8-i yazaram 2-nin kubu. Onun üstü x bərabər 5, onda 5. Baxın, buradan yazaram loqarifmə 2 əsasdan x. Bu 2-ni görürsünüz, bunun da qüvvəti 1-dir. 2-də 1 önə keçirdirəm. Loqarifmə 2 əsasdan x. Deməli, bu 1-dir, bu da 3-dür qüvvəti. Ona görə 3-də 1 önə keçirdirəm. Loqarifmə 2 əsasdan x. Bərabərdir 5, onda 5-ə. Onu birbaşa toplaya da bilərsiniz. Amma loqarifmə 2 əsasdan x-ı mötərizə xaricinə çıxardın. Qalacaq nə? 1 plus 2-də 1 plus 3-də 1. Bərabərdir 5 tam onda 5-ə. Deməli, siz mötərizənin için ortaq məxrəcə gətirsəniz, nə alırsınız? 2-də 6-da 5, 1 tam 6-da 5, yəni 6-da 11. Vurulsun 6-da 11. Bərabər 5, onda 5. Buradan loqarifmə 2 əsasdan x-ı tapaq. Loqarifm 2 əsasdan x. 5 tam onda 5-i vurursan tərsinə də, yəni 11-də 6-ya. Deməli, bunlar ixtisar gedəcək 0, onda 5. 0, onda 5-i də 6-ya vuranda 3 eləyir cavab. Artıq onu mən bura birbaşa yazaq. 3. Bu loqarifmik tənliyi də həll edəcək x bərabər 2 üstü 3, yəni cavab 8. Baxaq bir başqa suala. Deməli, bir başqa sualımız isə, deməli, 1 minus sinus kvadrat alfa trigonometriya bölməsinə aid sadə bir sualdır. Burada mən nəyə göstərmək istəyirəm? Kosinus kvadrat alfaya baxın, burada buradakı 1-ə baxın. 1-dən kosinus kvadrat alfanı çıxsanız əgər, nə alınacaq? Sinus kvadrat alfa. Deməli, mən onların yerinə yazaram sinus kvadrat alfa. Üstə gəl sinus kvadrat alfa. Bölünsün 4 sinus kvadrat alfa. Yuxarı eləyəcək 2 sinus kvadrat alfa. Bölünsün 4 sinus kvadrat alfa. Bunlar getdi. Qalacaq 2-də 1. Baxaq başqa bir. Yenə loqarifma bölməsinə aid bir variantların birində istifadə olunmuş bir sual. Burada biz nə eləyə bilərik? 2 üstü. Baxın, toplama vurma şəklində yazıla bilər. 2 üstü kök altında 5-i vururam. 2 üzəri 2. Bu da bərabərdir. Baxın, bu 2-ni, öndəki 2-ni mən qüvvətə verə bilərəm. O zaman yazaram 2 üstü loqarifma 2 əsasdan. Kök altında 5-in kvadratı 5 eləyəcək. 5-in qüvvətinə versəm, bu 2-nin kvadratı. Siz artıq əsas loqarifmik eyniliyi bilirsiniz. Bu əsas loqarifmik eynilikdir. 5 eləyir. 2 üstü 2-də 4 eləyir. Beləliklə testin cavabı 20. Belə bir konus sualına baxaq. İndi tapdığım suallar qədəri ilə paylaşacağım. Geri qalan sualları da əldə olunandan sonra kanalda izahlarımı paylaşacağım. Deməli, deyir konusun doğranı 10 cm. Ox kəsiyinin təpədəki bucağı. Baxın, bir konus çəkək. Olsun bizim konusumuz. Doğran 10 cm-dir. Təpədəki bucağı 60-dır. Biz aydın məsələdə konusun
Ox kəsi, baxın, konusun ox kəsi nədir? Konusun ox kəsi bu üç bucaqdır. Və bizə deyir ki, konusun ox kəsi təpə bucağı 60 dərəcədir. Təpə bucağı 60-dırsa, mən aşağıya hündürlüyü endirəndə o 60 dərəcəli bucaq 30-30 deyə iki bucağa bölünəcək. 90-30 burada 60, amma bu heç mənə lazım deyil. Çünki mənə konusun radiusu lazımdır. Səbəb nədir? Konusun yan səthi sahə düsturu pi r l-dir. Yəni r radius, l isə burada doğrandır. Doğranımız var 10 cm. Axı biz müstəvi bölməsindən biz bilirik ki, 30 dərəcəli bucaq qarşısında duran katet hipotenuzun yarısıdır. Pi vurulsun, elimiz 5, elimiz isə 10-dur. Etdi neçə pi? 50 pi. Baxaq belə bir suala. Bu isə bir sistem təniyə aid sualdır. Sadə bir sualdır bu da həmçinin. Deməli, y bərabər 2 qız. İndi burada sual yaxşı görünmür. Bura köçürdüm. 2 y bərabər 18. Baxın, bu əvəz etməklə həll olunacaq. 2x-ı gətirib y-in yerinə əvəz edin. 5x plus 2 vurulsun 2x bərabər 18. 4x, bu da 5x, 9x bərabər 18. X-ımız 2. Əvəzləmə nəticəsində bizdən y-i soruşur. Y-imiz daxil 2x-dır, 2 vur 2. Y-imizin də cavabı C variantı 4. Belə bir kompleksədə də aid bir sual düşüb. Baxın, bu kompleksədə də aid sualı həll eləmək üçün biz nəyi bilməliyik? Deyir, kompleksədədir, z-i tapaq, z kompleksədədir, xəyali hissəsinin əmsalını tapın. Artıq o tapandan sonra z-i bu asandır. Baxın, məxrəc z-4 idi. Mən surəti z-4 ilə ixtisar eləmək üçün vuruqları ayırıram. Aydın məsələdir, z kvadratı plus 16-nı vuruqları ayırarkən, mən bundan istifadə eləyəcəm. 16-nın əvəzinə yazacağım 16i kvadratı. Səbəb nədir? Mən bu halda onu vuruqlara ayıra bilmərəm kvadratlar cəmin. Amma kvadratlar fərqi alına salsam vuruqlara ayıra bilərəm. İ kvadratı mənfi 1-dir. Yenə buna bərabər olacaq. O zaman yazıram z minus 4-i, z plus 4-i. Plus. Bunu da yazıram eyni qayda ilə z plus 3-i, z minus 3-i. Kompleks ədədin bərabərlik şərtindən təbii ki istifadə eləyə bilərəm burada. Çünki cavab deyir 12 plus 7 idi. Bunu siləyə bu bizə artıq lazım deyil. Gəl indi ixtisarımızı aparaq. Baxın, minus 4 ilər getdi, plus 3 ilər getdi. Z plus 4-i üstə gəlinsin z minus 3-i. Bərabər 12 plus 7. Z-i toplasam 2Z. 4i-dən 3-ini çıxıram, müsbət 1-i. Birini əks tərəfə keçirsəniz 12 plus 6-yı alırsınız. Buradan da z-i tapın 6 plus 3-i. 6 plus 3-i və bizdən soruşur ki, xəyali hissə. Bunun da xəyali hissəsi, real hissəsi rezit 6-dır. Xəyali hissəsi isə 3-dür. Bizdən də xəyali hissəni tələb edir. Baxaq, törəmiyə aid belə bir sualam. Deməli, fx funksiyasını verib, fx funksiyası bərabərdir, x kvadratı üstə gəl bx funksiyası üçün, deyir, f'-2 9-a bərabərliyi ödənər. Biz əvvəlcə gəlin törəməni tapaq. f'-x-ın törəməsini tapsam, x kvadratının, baxın, x kvadratının törəməsi nəyə bərabərdir? 2x-a. bx-ın törəməsi isə b-yə. Çox sadə sualdır, deyir, f'-2 9-dur. x-ın yerinə 2 yazın. 2 vur 2, üstə gəl B bərabər 9. B də bərabərdir 9 çıx 4. Cavabımız neçə edəcək? 5. Gəlin belə bir həndəsə sualına düşmüş, həndəsə sualına baxaq. Deməli, deyir ABCD paraleloqramıdır. Çəkək ABCD paraleloqramı. A bucağının təmbüləni, diagonalı hansı nisbətdə bölür? Deməli, 2-3 nisbətində. A bucağının təmbüləni AM-dir. Yəni, bura 2x-dirsa, bura 3x-dir. Bu o deməkdir. Paralelogramın böyük tərəfi 9 olarsa, böyük tərəfi adidir, bura 9 yazıram. Kiçik tərəfi yoxdur. Amma bizdən perimetrin soruşur. Paralelogramın perimetr düsturunu yazıram bura. 2 vurulsun A plus B. Bizə axı kiçik tərəfdə lazımdır ki, mən onun perimetrini hesablayayım. Bəs burada hansı şərtdən istifadə edəcəksiniz? Xatırladım ki, bu təmbüləndir. Qaydaq 3 bucağın təmbüləni mövzusuna. Əgər 3 bucağa təmbülən çəkilmişdirsə, A-nın B-yə nisbəti M-in N-ə nisbətinə bərabərdir. Biz bu düsturu biliriksə, artıq biz bunu rahatlıqla həll eləyə bilərik. Gəlin baxaq. Deməli, A-nın 9-a nisbəti
bərabərdir Çinin 3-ə nisbətinə. Artıq ixtisar ixtisar getdi. 3-ə bərabərdir 18. Beləliklə A-mız çıxır 6. A-nı 6 tapdıqmı perimetrdə taparıq. 2 vurulsun. A-nın yerinə 6. Uzunu da 9-dur. 9. 15-i də 2-yə vuranda nə qədər eləyər? 30. Cavab. Baxaq 83 nömrəli belə bir ehtimal nəzəriyyəsinə aid suala. Deyir, cədvəldə riyaziyyat və fizika fənləri üzrə olimpiyada iştirak edən şagirdlərin sayı göstərilib. Təsadüfi seçilmiş iki şagirddən birinin riyaziyyat üzrə olimpiyada iştirak edən oğlan, digərinin isə fizika üzrə olimpiyada iştirak edən qız olması ehtimalını, hadisəsinin ehtimalını tapın. Təbii ki, burada görürsünüz, Y-X-la verilib sayılar. Gəlin, əvvəlcə biz o Y-X-ı tapaq, görə neçədir. Baxın, 3x'ın üzərinə y'i gəlib, orada yazıb cəmisi 10'dur. Burada sistem yaratmalıyıq, əvvəl sistem əll eləyək. Digərində isə x'ın üstünə 2y gəlib cavab 10'dur. Yuxarını vurun, mənfi 2'yə. Deməli, mənfi 6x minus 2y bərabər mənfi 20. X üstə gəl 2y bərabər 10. Tərəf-tərəfə toplasam, mənfi 5x mənfi 10, x'ımız 2. X'ımız 2-disə, x'ın yerinə gətirib 2 yazsaq, 3, 2'nin 6, 10'dan 6, 4. Bax, x'ım 2'dir, y'im 4'dür. İndi bunlar artıq mənə lazımlı olanlardır. Gəlin görə bizdən nə soruşur. Deyir, təsadüfü seçilmiş 2 şagirddən. Bizdə 20 dənə şagird var, bundan ikisini təsadüfü seçməliyik. Təbii ki, bu təsadüfü seçimlər kombinizonla həll olunacaq. P bərabərdir. 20 nəfərdən ikisini seçirik. Birinin riyaziyyat üzrə olimpiyadada iştirak edən oğlan. Riyaziyyatdan olimpiyadada neçə oğlan iştirak edir? Y-dənə. Y-də neçədir? 4. Deməli, riyaziyyat olimpiyadasında 4 oğlan iştirak edir. Biz istəyirik ki, təsadüfü seçdiyimiz 2 şagirddən biri riyaziyyat olimpiyadasında iştirak edən oğlan olsun. Digərinin isə fizika fənni üzrə iştirak edən qız olmasını istəyirik. Fizika fənni üzrə iştirak edən qızın sayı nə qədərdir? X-dir. O da X neçə tapmışıq? 2. Deməli, 2 nəfərdən biri olmalıdır və bunlar bir bütöv vahid işi təşkil elədiyindən vurma prinsipindən həll edirəm. Gəlin, hesablayaq bir-bir kombinizonları. Kombinizon 4-dən 1, elə 4-dür. 2-dən 1, elə 2-dir. 20-dən 2-ni hesablayım. Solda. 20 faktorial bölünsün, 18 faktorial vurulsun, 2 faktorial. Bu eləyəcək 19 vuru 20. 20-ni də 2-yə bölən 10, 190. Bunlar da 2-yə ixtisar gedəcək. Deməli, 95-də 4 olacaq cavab. Suallar, izahları, geri qalanları əldə olduqca paylaşmağa çalışacağım. Dinlədiyiniz üçün sağ olun.